Salam, mənim seçicilərim, mənim adım Mandatov, namizəd deputat oğludur. Əhmədli qəsəbəsinin Ukrayna dairəsindən gün ərzində saatda 145 dəfə fırlanıram, bağışlayın, namizədliyimi irəli sürmüşəm. Bax, sizə deyim də, kamat sürmüşəm, motosiklet sürmüşəm, ondan sonra marşrutka sürmüşəm, amma namizədliyimi irəli sürməmişəm. İndi qələt deyiləmişəm də, nətər deyərlər, tutar, qatıq, tutmaz deputat. Əziz mənim seçicilərim, mənim platformam çox sadədir, aclıq olsun, kef olsun. Nə bəndləri var, nə də izahı. Bu bir. İkincisi, biri var idi, biri yox idi. Bir tıxtıq xanım var idi. Həmin bu tıxtıq xanım günlərin bir günündə cırtdana rast gəldi. Niyə təəccüblənirsiniz? Elə bura çıxanların hamısı cəmaata nağıl danışır. Mən də dedim ki, sizə, seçicilərimə nağıl danışım. Söz verirəm ki... mən söz verirəm ki, siz məni seçsəniz, havaya qaz verəcəm, isıq çəkdirəcəm, yollara asfalt çəkəcəm, arvadlarımın dodaqlarına pomada çəkəcəm, qonşum İqbala iki dənə işinə çəkəcəm, gündə iki başqa sigara çəkəcəm, röyənin üç şəkillərini çəkəcəm, rüşvətxorları işdən çıxardacam, balkonu 5 metr çıxardacam, işlərimi çıxardacam, qonşun İqbala çalvarını çıxardacam, stey, papaparapa, papaparapa, stey, papaparapa.